Kollektiv Təhlükəsizlik Müqaviləsi Təşkilatı dövlət başçılarının ötən gün İrəvanda keçirilən sammiti Ermənistan siyasi hərbi rəhbərliyi üçün fiyasko ilə nəticələndi. Baş nazir Nikol Paşinyan bu iclasda ölkəmizi ittiham eləyərək Azərbaycanı öz mövqeylərindən geri çəkilməsi üçün dəstək istəsə də yekun nəticə erməni baş nazirin gözlədiyi kimi olmadı. Hətta Kollektiv Təhlükəsizlik Müqaviləsi Təşkilatı tarixində ilk dəfə olaraq zirvə görüşünə ev sahibliyi edən ölkə sammitin yekun sənədini imzalamaqdan imtina etdi. Kollektiv Təhlükəsizlik Müqaviləsi Təşkilatının dövlət başçılarının son iki iclası erməni başnazirin ciddi şəkildə tənqid edilməsi ilə yadda qaldı. Fərq ondaydı ki, Ermənistan bu dəfə zirvə görüşünü təşkil edən ölkə idi. Çox nadir haldır ki, zirvə görüşünü təşkil edən ölkə həmin tədbirdə özü tənqidlərə məruz qalır. Bundan əvvəl də, indi də Nikol Paşinyanın təklifi ilə baş tutan iclaslar da aydın göstərdi ki, KTMT üzvləri Ermənistanın naminə avanturaya qol qoymaq və iki tərəfli yüksək səviyyəli əlaqələrə malik olduqları Azərbaycanla münasibətlərə xələl gəlməsini istəmirlər. Ermənistanın ümidləri yenə başa çıxdı, çünki heç kim Azərbaycanı günahlandıraraq Ermənistanın tərəfini tutmadı. KTMT-yə üzv dövlətlər çox yaxşı bilir ki, Azərbaycan daha etibarlı tərəfdaşdır, nəinki Ermənistan. Gələcəkdə Ermənistanın bu təşkilatdan çıxmaq ehtimalının onun qərb ölkələrinə yönəlməsini şahid oluruq. Rusiyalı ekspert Yevgeni Mikhailov isə deyir ki, Paşinyan KTMT-nin yekun bəyanatını imzalamaqdan imtina edərək, necə deyərlər, özünü hamıdan ağıllı göstərməyə çalışdı. KTMT-nin son samiti Ermənistan üçün acınacaqlı bitdi. Üzv dövlətlər heç vaxt Ermənistanı dəstəkləyib, Azərbaycanla dostluq əlaqələrini pozmayacaq. Son iclasdan sonra artıq bəlli oldu ki, Ermənistan Rusiya təsirindən çıxmaq fikrindədir. İrəvan küçələrində keçirilən aksiyalar, Birləşmiş Ştatların erməni hərbiçilərini yetişdirmək məqsədi ilə açdığı təhsil müəssisəsi, bunların hər biri də onun göstəricisidir. Təşkilatı üzv ölkələrin dövlət başçılarının mövqeyi erməni başnaziri çıxılmaz vəziyyətə saldı. Bu isə həm hökumət başçısı, həm də diplomat kimi Nikol Paşinyanın səriştəsizliyi və uğursuzluğu kimi başa düşülür. Nikol Paşinyan KTMT-dən iki istəyi var idi. Birincisi, Azərbaycan ordusunun geri çəkilməsi, ikincisi isə post-major vəziyyətlərdə KTMT-nin xüsusi belə deyək də, missiya ilə çıxış etməsi. Bir daha əslində, təkcə ona yox, bütün Ermənistana sübut olundu ki, Azərbaycanın yerləşmədiyi və iştirak etmədiyi hərbi siyasi təşkilatlarda belə Ermənistanın heç bir nüfuzu yoxdur. Bir daha bütün sammit iştirakçılarına aydın oldu ki, Ermənistan KTMT və digər üzv olduğu təşkilatlara öz ambisiyalarının reallaşdırılması üçün bir vasitə kimi baxır. Hamını özünə borclu bilib, amma özü başqaları üçün heç bir addım atmayan Ermənistanın cəhdləri bundan sonra da heç bir səmərə verməyəcək. Pərvin Muradzadə, Ülkər Əliyeva, ATV Xəbər.